Salam dostlar, hamınızı As Baxışının növbəti buraxılışında xoş gördük. Bu günləri mən sizə niyə 2 filmi barədə məlumat verəcəm? Əgər bilməyənlər varsa, niyə 1 filmi təxmini, səhv etmirəmsə, 2005-2006-cı illərdə çəkilmişdi? Maraqlı döyüş səhnələri var, əgər axtarsaz YouTube-da bu filmi tapıb izləyə bilərsiniz. İndi isə keçək niyə 2 filmini. Əvvəla onu deyim ki, baxmayaraq ki, mən filmi səhər izləyirdim, saat 11 seansında kinoteatrın yarısı dolu idi. Bu da onunla məlumat verir ki, Müşfiq Şahverdi və Fərdə Amilin çəkildiyi filmlərə bizdə tələbat var və tamaşaçılar onları bəyənirlər. Əgər niyə bir filmi ilə, niyə iki filmini müqayisə eləsək, yerlə göy qədər fərq var. Çəkilişdə, çəkiliş formasında, filmdəki rənglərdə bir tamaşaçı kimi niyə iki filmi mənə daha çox xoş gəldi. Amma nəzərə alsaq ki, niyə bir filmin nə vaxt çəkilib və o çəkilən vaxtda Azərbaycanda nə qədər yeni film çəkilirdi, onda bu barədə heç danışmağa dəyməz. Diqqətimi çəkən səhnələr hansılar idi? Əvvəla bu filmdə bir səhnə var ki, kənddə Fərda ot yeyir və keflənir. Bu səhnə məncə Oğlan evi birdən götürülmüş bir şeydir. Çünki Oğlan evi filmində də Fərda gülün yarpaqlarını yeyir və onun gözünə aparıcı mətanı görünməyə başlayır. Burada da haradasa belə bir şey vardı. Filmdə bir səhnə var. Dolma ilə bağlı. Əgər filmi izləmişsinizsə, siz bilirsiniz. İzləməmişsinizsə, izləyəndən sonra biləcəksiniz. Bu səhnə epizod Təxminə və Zaur filmini xatırladır. Amma tamamilə fərqli bir şeydir. Filmi izləyib bunu görəcəksiniz. Filmdə Müşfiqin rolunu çox bəyəndim. Müşfiq həmişəki kimi öz amplasındaydı, necə deyirlər. Elə Fərda da həmçinin. Bundan başqa film rəngarəng idi, gözəl çəkilmişdi. Hansısa kənddə çəkmişdilər, bilmirəm hansı kənddə idi, amma gözəl alınmışdı oradakı rənglər. Nənə obrazı filmdə yaxşı idi. Sadəcə olaraq bir şeyi mən anlamadım və bəyənmədim ki, nəyə görə filmin sonu o cür bitir. Bu cür filmin bitməyini gözləmirdim və hətta sonda titrlər gedəndə məndə sual yarandı ki, bəlkə bu titrlərdən sonra davam edəcək, amma xeyr, davam eləmədi film. Filmi 10 ulduzdan 6 ulduza layiq görürəm. Xatırladım ki, filmlə bağlı səsləndirdiyim fikirlər mənim şəxsi fikirlərim idi. Sizə də tövsiyə edirəm ki, kinoteatra gedəsiniz, filmi izləyəsiniz və filmlə bağlı fikirlərinizi bu videonun rəylər bölməsində qeyd edəsiniz. Videomuzu bəyənib kanala abunə olmağı da unutmayın. Özünüzə yaxşı baxın. Hələlik.